Dədək Vətən müharibəsinin 2200 qazisinə Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik təyinatı aparılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, əlillik təyinatından sonra elektron sistem tərəfindən proaktiv qaydada qazilərə müvafiq sosial ödənişlər təyin edilib. Vətən müharibəsində yaralanan hərbi qulluqçuların əyani müayinəsi keçirilməklə əlilliyin qiymətləndirilməsi üçün sənədləşdirmə işləri yerinə yetirilir. İlk mərhələdə Müdafiə və Ədliyyə Nazirlikləri, Daxili Qoşunlar və Dövlət Sərhəd Xidmətinin hərbi həkim komissiyalarından şahadətnamə və tibb müəssisələrindən göndərişlər elektron sistemə daxil edilir. Bu sənədləşmənin çevik təşkili aparıldıqdan sonra Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi ələlləyin qiymətləndirilməsini həyata keçirir deyə nazirlikdən bildirilib.